ABŞ sakini Samantha Lynn Isabel əlaqədə olmadan familiyə qalaraq uşaq dünyaya gətirib. Bu barədə onun özü TikTok'da danışıb. Belə ki, 19 yaşında olarkən bakirə olduğu halda Samantha'nın menstruasiya dövründə gecikməsi olub. Hamiləlik fərziyyəsini rədd etsə də sevgilisi test etmək məsləhət görüb. Təəccüblü olsa da test müsbət cavab göstərib. Həkimə müraciət etdikdə isə qızın artıq hamiləliyin 5-ci həftəsində olduğu məlum olub. Həmin dövrdə qız kolleciyə daxil olmağa hazırlaşsa da uşağı dünyaya gətirmək qərarına gəlib. İzabel sevgilisi ilə bir-birlərinə toxunduğu üçün hamilə qaldığını düşünür. Ginekoloq Jennifer Lincoln onun fərziyyəsinin olduqca nadir, lakin mümkün olduğunu deyib. Həkim yeniyetmələri kontrasepsiya mövzusunda daha diqqətli olmağa çağırır. Hazırda Samantha'nın ilk övladının artıq 5 yaşı var. Bir il öncə isə hələ də birlikdə olduğu sevgilisindən ikinci uşağı dünyaya gətirib. Dost və qohumları zarafatçı Samantha'nı Müqəddəs Məryəm adlandırırlar.